Azərbaycan Respublikası Nazirlər Kabinetinin 27 avqust 2013-cü il tarixli 233 nömrəli qərarı ilə təsdiq olunmuş malların son istifadə xüsusi gömrük proseduru altında yerləşdirilməsi qaydalarının 2.1-ci bəndinə müvafiq olaraq şəxsə malların son istifadə xüsusi gömrük proseduru altında yerləşdirilməsinə görə icazə aşağıdakı şərtlər əsasında verilir. Gömrük orqanlarının son istifadə xüsusi gömrük proseduruna nəzarəti həyata keçirmə imkanı olduqda, icazənin verilməsi yerli istehsalçıların mühüm maraqlarına mənfi təsir göstərmədikdə.